Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən keçirilən növbəti xüsusi əməliyyat zamanı ölkə ərazisinə küllü miqdarda narkotik vasitələrin qaçaqmalçılıq yolu ilə gətirilməsini və paylanılmasını həyata keçirən daha bir nəfər saxlanılıb. Nəticədə qanunsuz dövriyyədən 78 kg narkotik vasitə və psixotrop maddə çıxarılıb. Belə ki, baş idarəyə Yevlax rayon sakini Seymur Hüseynovun ölkə ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsini həyata keçirən əsas fiqurlardan biri olması barədə əməliyyat məlumatı daxil olub. Dərhal həmin şəxs əməliyyat nəzarətinə götürülüb. Onun qanunsuz əməlləri və xarici ölkələrdə yaşayan narkotacirlərlə əlaqələri əməliyyat texniki tədbirlərlə tam sübuta yetirilib. Həmin şəxs qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə göndərilən küllü miqdarda narkotik vasitəni həmin narkotacirin göstərişi ilə Füzuli rayonunun Araz Dilağarda kənd ərazisində qəbul edib Yevlaxa gətirən zaman baş idarə əməkdaşları tərəfindən saxlanılıb. Seymur Hüseynovun üzərinə həmçinin idarə etdiyi Lifan markalı avtomobilə baxış zamanı ümumilikdə 78 kg, o cümlədən 47 kg heroin, 26 kg marihuana, 4 kg metamfetamin, 1 kg triyak və 500 ədəd psixotrop tərkibli satışı qadağan edilən metadon həbi aşkar edilib. Aparılan araşdırmalarla narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Seymur Hüseynovun 1-ci Qarabağ müharibəsi əlili olduğu, narkotiklərin daşınmasında istifadə etdiyi avtomobilin isə ona dövlət tərəfindən verildiyi müəyyən edilib. Seymur Hüseynov diqqət cəlb etməmək və polis əməkdaşlarında şübhə oyatmamaq üçün narkotiklərin daşınmasında müharibə veteranlarına verilən avtomobildən istifadə edib. Qeyd edək ki, həmin şəxs saxlanılan zaman polis əməkdaşlarından yayınmağa çalışıb və ehtiyatsızlıqdan idarə etməni itirərək qəza törədib. Qəza zamanı sürücü hər hansı bir xəsarət almayıb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Narkotiklərin qanunsuz dövriyyəsində təqsirli bilindiyi üçün saxlanılan şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Seymur Hüseynovun xaricdə və ölkə daxilindəki cinayət əlaqələrinin müəyyən edilməsi istiqamətində əməliyyat axtarış və əməliyyat texniki tədbirlər davam etdirilir.